Vətən müharibəsi qəhrəmanı şəhid polkovnik leytenant Faiq Qasımovun oğlu Zamin Qasımov hərbi xidmətə yollanır. Bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Qeyd edək ki, şəhid polkovnik leytenant Faiq Qasımov həm də 1-ci Qarabağ döyüşlərində və aprel döyüşlərində iştirak edib. O, sentyabrın 27-sində Füzuli rayonu istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Azərbaycan Prezidenti İlham Əliyevin 9 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Faiq Qasımova Vətən Müharibəsi Qəhrəmanı adı verilib. Qasımov həmçinin ölümündən sonra Vətən uğrunda Xocavəndin azad olunmasına görə, Füzulinin azad olunmasına görə medalları ilə təltif olunub.